İmam Xomeyni 45 il müddətində ruhanilər diyarı olan Qum şəhərində yaşadı. Daha dəqiq desək, İmam ömrünün böyük hissəsini ölkənin ən möhtəşəm ruhaniyyət hövzəsi olan Feyziyə mədrəsəsində keçirdi. O tələbə kimi mədrəsəyə daxil oldu. Onun içərisində yaşadı və tələbəlik mərhələlərini çox sürətlə başa vurdu. Mədrəsənin tanınmış müəllimlərindən biri deyir, Ruhullah Türkiyə Cumhuriyyətinin təcrübələrini İranda təkrarlamaq istəyən İranın yeni kralı Rıza Şah Pəhləvi ilə eyni dövrdə yaşayırdı. Rizaxan çalışırdı ki, müsəlman İran cəmiyyətini qərbiləşdirsin. Bu səbəbdən Feyziyə mədrəsəsini sıxışdırmağa başladı. Çünki bu mədrəsə onun hərəkətlərinə qarşı çıxan əsas mərkəz hesab olunurdu. Hicabın götürülməsi, Aşura günü mərasimlərinin yasaqlanması, cümə namazı xütbələrinin oxunmasına qadağaların tətbiq edilməsi və ilahiyyat məktəblərinin bağlanmasından sonra ruhanilərə qarşı təhlükəli şərait yarandı. İmam Xomeyni rəhmətullah əleyh Kəşful Əsrar adlı əsərində yazır, Feyziyə mədrəsəsinin tələbələri gündüzlər bağlara və bağçalara pənah aparır, gecələr isə qayıdırdılar. Çünki qorxurdular, Rıza xanın məmurları tərəfindən təhqir olunsunlar və əzab, əziyyətlərə məruz qalsınlar. Hətta Tehranda ruhaniləri polis mərkəzlərinə aparıb təhqir edirdilər, libaslarını və əmmamələrini cırırdılar ki, onlar bayıra çıxa bilməsinlər. Fiqh və üsul dərsləri hövzələrdə tədris olunan əsas dərsliklər idi, lakin İmam Xomeyni çalışırdı ki, şagirdlərinə əxlaq dərsi versin və onları nəfslərini təmizləməyə təşviq etsin. Bu dərslər şaha və onun qərb yönümlü siyasətlərinə möhkəm cavab olduğuna görə tələbələrin rəğbətini qazanırdı. Mən Qum şəhərinə daxil olanda, o zaman İmam Xomeyni cümə axşamı günləri Feyziyə mədrəsəsində əxlaq tədris edirdi. Maraqlıdır ki, İmamın əxlaq dərsi mənbərlərin quldu Rıza xan Pəhləvi tərəfindən yasaqlandığı vaxta düşmüşdü. İmam tədris vasitəsilə Feyziyə mədrəsəsində xalqa yol göstərir və İslam əhkamını təbliğ edirdi. Mənim Qumda olduğum ilk illər imamın bu dərsi davam etdi və sonralar dayandırıldı. Məsələ aydın idi. Bir saat və ya az müddətdə onun xidmətində olarkən, əxlaq, tərbiyə və nəfsi təmizləmə məsələlərini öyrənirdik. Sanki adamın ətrafına bir divar çəkirsən. Allahdan başqa heç nəyi görmürsən. Başqa fikirləri özündən uzaqlaşdırırsan. Günah və məsiyyət o qədər mənfur nəzərə gəlirdi ki, heç vaxt yanından belə keçmirdi. Məsələn, o həzrətin buyurduqları İnsanı azı bir həftə müddətində öz təsiri altında saxlayırdı. İmamın Feyziyə ilə əlaqəsi nümunəvi bir əlaqə idi. Onu müxtəlif cəhətlərdən araşdırmaq mümkündür. İmam əxlaqiyyat tədris edirdi. Şəhid Mütəhəri xatırlayır ki, imam bir saat mövzə edəndə onun təsiri həftələr tələbələrin üzərində qalırdı. Thank you.
Xalqın imama məhəbbəti və bağlılığı artdı. Belə ki, hər bir iclasa ən azı 1000 adam yığışırdı və imamın kəlamlarını dinləmək istəyənlərin sayı durmadan artırdı. İmam Xomeyni dini elmləri tədris etməklə yanaşı, günün siyasi məlumatlarını toplamaqda da israr edirdi. Mərhum Ağa Seyyid Şərəfəddin Amili Quma gəlir. Fransa ilə mübarizə aparılan günlər minbərə çıxır və bütün üləmalar bir yerə toplaşır. O cümlədən də İmam Xomeyni Həzrətləri onun məhazirəsində hazır olaraq məşhur inqilabçı bir şəxsiyyəti yaxından görür. Mərhum Ağa Şeyh Məhəmməd Hüseyn Kaşifül Qita İslam birliyini təbliğ edirdi. Fələstin xalqının amallarına fikirləşən bu mühtərəm ruhanı qum üləmalarından istəyir ki, siyonist rejimi əleyhinə bəyanat versinlər. İmam yaxından onunla tanış oldu. Digər tərəfdən, mərhum Aytullah Kaşanı İraqdakı Şiyə inqilabından sonra qaçaq düşərək İngilislər tərəfindən edama məhkum olmuşdu. İmam onunla da dostluq əlaqəsi qurur. Bu dostluq yaxın bir dostluq əlaqəsi olur. Yəni, inqilabçı, mübariz bir şəxsiyyətlə tanış olur və gənc ruhaninin atası ilə bərabər İraqda İngilislər əleyhinə üsyan qaldırdığını görür. İmamın bütün səyləri bir istiqamətə yönəlmişdi. Din üləmaları ölkənin siyasi prosesinə biganə qalmasınlar. O vaxt Feyziyyə mədrəsəsi Rizaxan Pəhləvinin adamları tərəfindən tez-tez hücumlara məruz qalırdı. İran cəmiyyətinin o dövrdə üzləşdiyi siyasi, ictimai və tarixi şərait ruhaniyyətin rəhbərliyi altında geniş və hər tərəfli bir inqilabı gerçəkləşdirməsinə imkan vermirdi. O zaman İmam Xomeyninin əsas diqqəti İran cəmiyyətində ruhaniyyətin mövqeyini möhkəmləndirməyə və dəyanətin qorunmasına yönəlmişdir. Xütbələr İslamın əvvəlində olduğu kimi yenə də siyasi səciyyəyə malik olmalıdır. Cümə namazı siyasi bir toplantıdır. Cümə namazı başdan ayağa siyasi ibadətdir. Buna diqqət yetirək. Təəssüflə, bəzən görünür ki, cümə namazında xalqlara ehtiyac olan, müsəlman cəmiyyətlərini maraqlandıran məsələlərdən heç bir xəbər yoxdur. Məscidlər əvvəlindən siyasi məsələlərin müzakirə olunduğu məkanlar olublar. Ancaq təəssüflə, hazırda məscidlərin fəaliyyəti müsəlmanların məsləhətləri üzərində qurulmayıb. Təəssüflər olsun ki, indi əcnəbilərin planları bizim əlimizlə həyata keçirilir. İkinci Dünya Müharibəsi başlandı və Rıza Pəhləvi faşist Almaniyası ilə birləşdi. Almaniya müharibəni uduzduqda, İran ordusu müttəfiq ölkələrin orduları bərabərində məğlub oldu. Bunun nəticəsində düşmən qüvvələri ölkənin cənub və şimal bölgələrini tapdaqları altına saldılar. Tehran 1941-də işğal olundu və Britaniyalılar qərara gəldi ki, Rıza xanı şahlıq taxtından salıb İtaliya adalarının birinə sürgün etsin. Məhəmməd Rıza atasının yerinə hakimiyyətə gətirildi və yeni şah 4 ildən sonra Tehranda müttəfiq ölkələrin rəhbərləri olan Stalin, Churchill və Roosevelt-i qarşıladı. Onlar Tehranda SSR səfirliyində görüş keçirdilər. Siz bu 50 ilin hadisələrinə bir qədər artıq diqqət yetirin. Əcnəbilər öz işlərini gördülər və bu istiqamətdə Rizaxanı
seçib və onu hakimiyyətə gətirdilər. Onu o qədər şişirdib böyütdülər ki, xalqı zəif saxlasın. Diktatora rejimi yarandı və xalqı hər şeydən məhrum etdi. Bunun ardınca hükuməti onun oğlu Məhəmməd Rıza Şaha və ətrafındakı adamlara tapşırdılar. Bunlar əsasən varlı və korrupsiyacı təbəqənin nümayəndələri idi. Onlar tamamilə eyşi işrət əhli idilər və heç də xalqın qayğısına qalmadılar. İmam əmr bə məruf və nəhi əz mükər edirdi. Xalqa yol göstərirdi. Yaranmış şübhələrə cavab verirdi. Rıza xanla qarşılaşmaq üçün Kəşfül Əsrar adlı əsəri yazır və onun əleyhinə danışır. Amma onun əsas mübarizəsi Ayətullah Burcerdinin vəfatından sonra başladı. İran tarixinin o həssas dönəmində Ruhullah ilk siyasi əsərini yazdı. Kəşfül Əsrar ilk dəfə üçün İranda çap olunurdu. Gizli şəkildə nəşr olunan əsərdə şah rejiminin ünvanına kəskin tənqidlər var idi. İslam dünyasının və İranın İslam ölkəsi olaraq düşdüyü vəziyyətdən xilas edilməsi üçün konkret yollar göstərilirdi. Kitabda zülmkar rejimlər və xüsusən Pəhləvi hakimiyyəti qarşısında üsyan qaldırmaq çox açıq şəkildə tövsiyə olunurdu. Xalq mübarizəyə təşviq edilirdi. İmam Xümeyni bu əsərdə din alimlərinin hökuməti və yaxud məlum vilayət fəqih nəzəriyyəsini ortaya qoydu. Həmçinin din xadimlərini öz məsuliyyətlərini yerinə yetirməyə dəvət elədi. Din və cəmiyyətin onlar üçün təyin etdiyi məsuliyyətləri. İmam gəlib bu tezisin əleyhinə çıxış etdi. Buyurdu ki, İslamda siyasətlə dəyanət eynir. İmamdan qabaq mərhum şəhid müdərris bu tezisi rədd edərək demişdi, dəyanətimiz siyasətimiz kimidir. İmam Xümeyni mərhum müdərrislə yaxın əlaqədə idi. Bizim ixtiyarımızda olan İslamı siyasətdən ayırıblar. Sanki başını kəsiblər, cövhərini ayırıb, qalanını bizə veriblər. Bizi bu günə salan elə həmin amildir. Nəticədə həqiqi İslamdan ayrı düşmüşük. İslamın sirrini bilmirik. Biz İslamı tapmasaq, dünya müsəlmanları İslamı tapmasalar, öz əzəmətlərini bərpa edə bilməzlər. İslam əzəməti sayəsində 14 əsr bundan qabaq az cəmiyyətlə iki imperiyanı məğlub etdi. Bu, İslamın əzəmətinin nəticəsi idi. İranda kommunizmdə ötən əsrin birinci yarısında geniş yayıldı və kommunist təfəkkürü müxtəlif şəhərlərdə özünə tərəfdar tapdı. Tude partiyasının yaranması bu prosesdə xüsusi yer tuturdu. İran Kommunist Partiyası da milli adlanan digər partiyaların kənarında milli hərəkat hesab olunurdu. Belə bir şəraitdə İmam Xümeyni kommunizmin güclənməsinin qarşısını almaq üçün ruhaniyyət hövzəsində fəlsəfə və məntiq mövzularının tədrisinə başlamaqla fikri inqilaba başladı. Bu, həm də marksistlərin cəmiyyətə fəlsəfə kimi sırmaq istədikləri cərəyana cavab hesab olunurdu.
İmam Xomeyni istisna bir şəxsiyyət idi. İbn Sina fəlsəfədə istisna bir şəxsiyyət olduğu kimi, Sokrat fəlsəfədə istisna olduğu kimi, Aristotel istisna şəxsiyyət olduğu kimi, İmam Xomeyni də başqa alimlərdən fərqlənirdi. Zatı, ləyaqətə və istedada malik idi. Kulliyyat işte felsefə miydi? Külliyyatın felsefədir. Bəzi mərtəbələrini irfan əhlidə bəyan edir. Lakin buna çatmaq üçün xüsusi mərhələlər keçmək lazımdır. Huvə məkum, əynə məkuntum, nəhnu əqrəbu iləyhi min həblil vəriyyəm. Yəni, necə deyərlər, bir-birimizə olduqca yaxınıq. Yaxud biz bir-birimizin yanındayıq. Onlar elə məsələlərdir ki, dərk etməyi asan deyil. Onun tədris elədiyi əsas mövzu fəlsəfə idi. Və o, fəlsəfədə çox möhkəm addımlar atırdı. Demək olar ki, fəlsəfə sahəsində öz dövrünün dahisi sayılırdı. Bu səbəbdən də şagirdləri onu fəlsəfə məsələlərində hamıdan üstün görürdülər. İmam Xomeyni həzrətləri fəlsəfədə və hikmətdə çox yüksək həddə idi. Görürsən ki, bəzən deyirlər, filan kəs fəlsəfə bilir, ancaq fəlsəfənin yalnız sözlərindən başa çıxır. Terminlərini bilir. Ancaq onun dərinliklərinə getməyib. İmam Xomeyniyə gəldikdə o həzrət fəlsəfə məsələlərini dərindən öyrənmişdi. İrfan dərsləri də xüsusi özəlliyə malik idi. Fəlsəfənin kənarında irfan dərsinə xeyli əhəmiyyət verirdi. Əsfar o həzrətin tədris etdiyi mövzuların əsasını təşkil edirdi. İmamın bu uğurlu hərəkəti ruhaniyyət hövzəsində bir çox alimin xoşuna gəldi. Onlardan bəzisinin fikrincə, fəlsəfənin tədrisi və siyasəti dinə salmaq artıq hövzədə ənənəvi hal almış dini və fiqhi tədrislə məhdudlaşan elmi fəaliyyətə ziddir və qədim mirasın əleyhinədir. Bununla da imam get-gedə qısqancılıqla üzləşdi və ona xor baxanların sayı artdı. Cənablardan biri indi Allahın rəhmətinə gedir. Əlbəttə, qərəzli deyil, yəqin ki, səhvdəymiş. Onun Darüşşəfa mədrəsəsində və ya Feyziyədə hücrəsi var idi. Deyirlər, İmam həzrətlərinin böyük oğlu, mərhum Ağa Mustafa Xumeyninin onun hücrəsinə yolu düşür. Alıb bir istəkan su içir. Hücrənin iyəsi yox imiş, başqası suyu ona verir. Sahibi gələndə ona kimin gəldiyini deyirlər. İstəkanı suya çəkdilər. Çünki suyu içən imamın oğlu Hacağa Mustafa imiş. Hər halda o belə fikirləşirmiş və ya başqalarının təsiri altına düşübmüş. Yəni bunu onlar imama irad sayırmışlar. Bu mədrəsədə oxuyan şəxs nalayıqdır. Mədrəsənin xidmətçisi gəlib o şəxsin əşyalarını hücrədən bayra atır. Deyir ki, mədrəsədən çıxıb getsin. Xas bir vəziyyət olmasa da, onu yolundan azdığını təsəvvür edib, mədrəsədən çıxarırlar. Az mədrəsə birun iş kərdən. İmam Xomeyni fəlsəfə tədris edəndə yadımda deyil ki, tanınmış şəxslərdən biri fəlsəfə tədris etsin. O zaman Tehranda İmam Xomeyni rəhmətullah əleyhin müəllimi Şeyx Şahabadi var idi. Qumda isə fəlsəfədən xəbər yox idi. İmam
fəlsəfəyə Tehranda və başqa yerlərdə məşhur şəxsiyyətlərin yanında başladı. Sonra Qum şəhərində fəlsəfə dərsləri arasından Əsvar kitabının tədrisinə başladı və onun əlinin altında çoxları tərbiyə olundu. Beləliklə, Qum hövzəsində fəlsəfənin tədrisinə təşəbbüs göstərildi. İran İslam Respublikasının banisi İmam Xomeyni Həzrətləri o qədər məşğələsi ola ola 1928-1942-ci illər arasında fəlsəfə, irfan, əxlaq və təzkiyə nəfs yaxud nəfsi təmizləmə mövzularında 13 dəyərli əsər yazdı.